Günə necə pozitiv başlamaq olar deyə bir sujetimiz də var. Baxaq görək nə məsləhət görürlər, nə etmək lazımdır. Əlbəttə ki, ən birincisi günə doğruya baxmaq lazımdır. Sözsüz. Bu başqa məsələ, amma daha nələr etməliyik, onu da deyək. Yorğun bir günün sonunda yatıb, səhər erkən oyanırıq. Hər kəsin pozitiv, gümrah bir günə ehtiyacı var. Amma bəzən beləcə özümüz də bilmədən bütün günümüzü məhv edirik. Enerjinin idarə olunması elmindən anlayış olanlar dərk edir ki, günün hansı əhvalda davam etməsi yalnız insanın özündən asılıdır. Mütəxəssislərin fikrincə, insan gecə yatmazdan öncə mütləq şüuraltı təmizliyi etməlidir. Bir insan gecə yatan zaman problemlərini düşünür, borçlarını düşünür, hansı həyatında olan çətinlikləri, travmaları düşünüb yuxuya gedirsə, bu insan necə düşünə bilər ki, mən sabah oyandıqda həyatım dəyişər? Ona görə də gecə yatarkən ilk öncə insan şüuraltı təmizliyi etməlidir. Yuxudan oyanan zaman yüzü karşısına geçir ve deyinizde ki, əzizim, sen çok güzeldin. Psixoloqlar həmçinin bildirirlər ki, səhər gözümüzü ilk yaşanda gördüklərimiz bizə birbaşa təsir edir. Çalışmaq lazımdır yataq otağının rəngi, məsələn, yaxşı rəngi olsun və yaxud da isti notlar olsun rənglərdə, isti tonlarda rənglər. Yataq otağında onun əhval-ruhiyyəsini qaldıracaq, onun xoşuna gələcək suvenirlər, hansısa bitkimi ola bilər. Səhər oyana bilmək üçün zəngli saatda dinamik musiqiləri seçən insanlar var. Amma bu tip musiqilər günümüzə negatif enerji qatır. Əgər sizin şüuraltınız tez qıcıqlanırsa, siz biraz əsəbisinizsə, həmin gün sizin üçün çox ağır keçəcəksə, siz həmin musiqi zəvklərini daha yumuşaq tonlarda seçməlisiniz. Hansı ki, o sizi yuxudan aynıdan oyandırmasın. Yuxudan erkən oyanmaq da gözəl günün sirlərindən biridir. İnsan tamam başqa əhval-ruhiyyədə olur. Enerjisi tamam başqa olur, həyata baxışı tamam başqa olur. Təsəvvürün səhər tezdən qalxırsınız 5-dən mi, 6-dan mı və idmana gedirsiniz. Və sonra yüngül bir duş qəbul edib işinizə başlayırsınız. Bilirsiniz, insan nə qədər müsbət və pozitiv köklənmiş olur. İnsan ətrafla kommunikasiyada olduğu kimi daim özü ilə danışır. Bundan yanaşı, özü ilə düzgün ünsiyyət qurmağı bacarmalıdır. İnsanlar günə başlayanda bir ifadə işlədirlər ki, yenə başladıq, yenə görəkləri olacaq. Bu tipə deyəmiz, sanki onlar yeni bir təlakətə hazırlaşırlar, yeni bir negativə hazırlaşırlar. Bu günə doğru başlamaq üçün heç düzgün qərar, düzgün bir söz deyildir. İnsan bilmə, minnətdarlıq davranmalıdır. Çünki həmin gün nə qədər pis hadisələr olsa da, nə qədər fəlakətlər baş versə də, həmin insan ən azından oyandı. Həyat hər zaman möhtəşəmdir. Günü gözəl yaşamağa dəyər. Hər zaman pozitiv qalın.